Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Nazirlik əhaliyə ciddi xəbərdarlıq etdi. 2023-cü ilin sonlarından başlayan və hazırda davam edən qızılca xəstəliyinin yerli yayılması ilə əlaqədar ölkə ərazisində epidemik və profilaktik tədbirlərin aparılması davam etdirilir. Yaranmış epidemioloji vəziyyətin təhlili göstərir ki, az yaşlı uşaqlarla yanaşı, həmçinin 10 yaşından yuxarı uşaqlar və böyüklər arasında da yoluxma halları baş verir. Musavat.com xəbər verir ki, bu barədə Səhiyyə Nazirliyin məlumat yayıb. Bunu da qeyd etmək lazımdır ki, yoluxanların demək olar ki, hamısı qızılcaya qarşı heç vaxt peyvənd olunmayan və xəstəliyi keçirməyən şəxslərdir. İnfeksiyanın yerli yayılmasının, xəstəlikdən ağırlaşma və ölüm hallarının qarşısının alınması üçün 10 yaşa qədər uşaqların ölkədə qüvvədə olan profilaktik peyvəndlər təqviminə əsasən vaksinasiyası ilə yanaşı, qızılcaya həssas 11-40 yaşlı əhali qruplarının da peyvənd olunmasının vacibliyini nəzərə alaraq, Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi vaksin preparatlarının alınıb ölkəyə gətirilməsini təşkil edib, məlumatda bildirilir. Yüksək yoluxuculuq qabiliyyətinə malik qızılca infeksiyasından qorunmağın ən effektiv yolunun vaksinasiya olduğunu nəzərə alaraq, Səhiyyə Nazirliyi əhaliyə bir daha müraciət edir və qeyd olunan həssas əhali qruplarını qızılca infeksiyasına qarşı peyvənd olunmağa çağırır. Vaksinasiya üçün yaşayış yerləri üzrə uşaq və böyük əhalisinə ambulator poliklinik xidmət göstərən tibb müəssisələrinə müraciət oluna bilər. Pensiyalar artırıldı, əlavələr bu tarifdə ödəniləcək. Pensiyalarda 10,8%-lik indeksləşdirmə gözlənilir. Yeni Sabah az xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmişov 2023-cü ildə görülmüş işlərə dair keçirilən mətbuat konfransında məlumat verib. O bildirib ki, indeksləşmə yanvarın 1-dən hesablanacaq və artım fevral ayının pensiyasında vətəndaşlara veriləcək, mütəmadi olaraq pensiyalar artırılır. Dövlət başçısının tapşırığında bu istiqamətdə mesaj var. Minimum pensiyanın bu ildə artırılacağı gözlənilir. Sədr vurğulayıb ki, bugün Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyalar ödənilib. Vətəndaşlar pensiyalarını ala bilər. Güzəştli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları bu ayda qrafik üzrə ödəniləcək. Paşinyan sülh sazişini açıqladı, o radikal müxalifətə anlatmağa çalışacaq ki, Ermənistan Xarici İşlər Nazirliyi Azərbaycanla sülh sazişinin ilkin mətnini radikal müxalifətin nümayəndələrinə göstərib. Qeyd edək ki, eks-prezidentlər Robert Koçaryan və Serj Sarkisyanın rəhbərlik etdikləri Rusiya yönlü siyasi qüvvələr hazırki iqtidarı təslimçilikdə Ermənistanın milli maraqlarına xəyanət etməkdə ittiham edirlər. Politolog Elxan Şahinoğlu bildirir ki, bu tanışılıq baş nazir Nikol Paşinyanın təlimatı əsasında həyata keçirilib. Paşinyanın məqsədi aydındır. O əvvəlcədən sülh sazişinin mətnini rəqibləri ilə tanış edib ki, sənəd imzalanandan sonra bundan xəbərimiz yox idi, sənəd məxfi hazırlanıb kimi ittihamların əsası olmasın, ekspert əlavə edib. Politologun sözlərinə görə, radikal müxalifət sülh sazişinin mətni ilə tanış olduqdan sonra Paşinyandan tələb edəcək ki, o Ermənistanın məğlubiyyəti kimi qiymətləndirdikləri sazişə imza atmasın, belə olarsa, Paşinyan da radikal müxalifətə bu sualla müraciət edəcək, başqa təklifiniz varmı? O radikal müxalifətə anlatmağa çalışacaq ki, sülh sazişinin imzalanması yubanarsa, bu bölgədə yeni müharibə riskini artıracaq və bu Ermənistan üçün yeni fəlakətlər gətirəcək. Elxan Şahinoğlu hesab edir ki, bütün hallarda sülh sazişinin imzalanması üçün ciddi maniyyə qalmayıb. Onun sözlərinə görə, hər iki ölkə bir-birinin ərazi bütövlüyünü tanımağa hazırdır, sülh sazişinin əsasını bu bənd təşkil edəcək, Ermənistanın radikal müxalifəti zəifdir, ictimai rəydə dəstəyi azdır. Ona görə Nikol Paşinyan radikal müxalifətə boylanmadan sülh sazişini imzalaya bilər. Bu həm də 2-ci Qarabağ müharibəsindən dərs alan Ermənistan cəmiyyətinin əksər hissəsinin sifarişidir. Bu arada Nikol Paşinyan Xarici İşlər Nazirliyində qurumun 2023-cü ildə fəaliyyəti haqqında hesabatın müzakirəsi zamanı xarici siyasətin ali məqsədi Ermənistanın suverenliyini, müstəqilliyini və ərazi bütövlüyünü təmin etməkdir, deyib və bu cümləsi də baş nazirin sülh sazişini imzalamağa hazırlaşmasından xəbər verir.
Aygün Beylere halk artisti adı niye verilmeyip? Ebülfes Qarayev açıkladı. Emektar artist Aygün Beylerin vefatından sonra sosyal şebekelerde ona halk artisti Fəxri adının verilmemesi müzakirelere sebep olup. Sosyal şebeke istifadəçiləri bu məsələdə keçmiş nazir Ebülfes Qarayevi günahlandırıblar. Konkretas haber verir ki, cəmiyyətdə ciddi müzakirələrə səbəb olan bu məsələ ilə bağlı Mansit az Ebülfes Qarayevlə əlaqə saxlayıb. O, açıklamasında Aygün Beylərə xalq artisti Fəxri adının verilməməsində müəyyən səbəblərin olduğunu bildirib. Aygün Beylər istedadlı və mənim hörmət etdiyim musiqiçi idi. O, bütün tədbirlərdə fəal iştirak edirdi. Adın verilməsi mənim yadımda deyil. Amma mən ona böyük hörmətlə yanaşırdım. Allah ona rəhmət eləsin. Ona xalq artisti adının verilməsinə gəldikdə hər şeyin qanunu və vaxtı var. Mən ona hansı ad verməliydim ki? Ona əməkdar artist adı verilmişdi. Xalq artisti adının verilməsi üçün müəyyən vaxt keçməliydi. Bir ad alandan sonra ikinci ad almaq üçün zaman keçməlidir. Onun da yəqin ki, hansısa səbəbləri olub. Ebülfes Qarayev həmin o səbəbləri açıqlamaq istəməyib. Sabiq nazir Bakıda olmadığına görə mərhum sənətkarın dəfnində iştirak etmədiyini bildirib. Qeyd edək ki, Ebülfes Qarayev açıqlamasında fəxri adların verilməsində biri ilə digərinin arasında müəyyən qədər vaxt keçməsi lazım olduğunu bildirib. Aygün Beylərə 2002-ci ildə əməkdar artist fəxri adı verilib. Ebülfes Qarayev Mədəniyyət Naziri vəzifəsindən 2020-ci ildə azad edilib. O zaman bu məsələdən artıq 18 il vaxt ötmüşdü. Yollar buz bağlayacaq, xəbərdarlıq. Milli Hidrometeorologiya Xidməti tərəfindən əvvəlcədən xəbər verildiyi kimi, yanvarın 10-da ölkə ərazisində qeyri-sabit, yağıntılı hava şəraiti müşahidə olunur. Müşahidə olunan yağıntılı hava şəraiti isə yanvarın 12-sinədək fasilələrlə davam edəcək. Musavat.com xəbər verir ki, bunu Xidmətin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev bildirib. Onun sözlərinə görə yağıntılı və şaxtalı hava şəraiti ilə əlaqədar yanvarın 11-i gecə və səhər saatlarında bəzi dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var. Xankəndidə ilin ilk qarı. Xankəndi şəhərinə qar yağıb. Axar. Az xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumatda bildirilib ki, hava şəraitindən asılı olmayaraq polis xidmətini davam etdirir.